Həkimlər çox əziyyət çəkiblər. Alınmadı. Allah indi öz bilən məsləhətdir. İş yoldaşları, adlarını mən demək istəmirəm. Onun xəstə olduğu müddətdə də, burada olduğu müddətdə də onu yad elədilər. Çox minnətdaram. Allah təala onun qalan yoldaşlarını, iş yoldaşlarını, hamısına can sağlığı qismət eləsin. Xoş günlər görsünlər. Allah bilir nə balasında xoş vaxt. Başqa nədir? Xəstəli bir, haradasa bir, iki ildir. O əvvəlin o xəstəliyinə müalicə eləmədilər. Ona dedilər, alergiyədir. Alergiya ilə onu müalicə elədilər. Halbuki, onun xəstəliyi başqa idi gərək. Həkimlər də biraz sələnkarlıq elədi bu işdə. Nə deyək, o qismət, qismət. Biz bilmirik kimin başında nə var, kimlə nə olacaq, kimin. Gəldiyinizə görə böyük minnətdarım bildirirəm. Allah təala xoş günlər qismət eləsin sizə. Xoş günləri çəkəsiniz. Belə kədərli günü çəkməyəsiniz. Sağ olun. Allah səbir versin. Sağ olun.